Salam değerli izleyiciler, vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda belə bir iki otaqlı kupçalı həyət evi çəkib təqdim edirik. Hal-hazırda həyət evimizin çöldən görünüşünü çəkirəm. Belə bir görünüşü var. Qazı suyu ışığı çəkilib, kupçası var. Tam əmirlidir. Buraya evimizin giriş səsidir. Burada sağda yerləşir evimizin mətbəxi. Burada yerləşir evimizin sanitar qovşağı. Burada evimizin otaqlarından biridir. Tam təmirli ev. Qazı, suyu, işığı, kupçası var. Yerləşdiyi Xırdalanda Ağpaq yaşayış kompleksinin yaxın bir ərazidə yerləşir. Burada evimizin ikinci otağı. Yəni qiymətinə görə münasib evdir. Qiyməti 30 min manatdır. Real müştəriyə indirmə olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk çəkliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağ olun, qalın.